Qobu və Hükməlidə gənclər arasında narkotik vasitələrin təbliği və satışı ilə məşğul olan daha bir nəfər saxlanılıb. Belə ki, Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti əməliyyat axtarış tədbiri nəticəsində əvvəllərdə eyni əmələ görə dəfələrlə məhkum olunan Abşeron rayon sakini Ağamədi Niyazov yaşadığı Hükməli qəsəbəsində tutulub. Onun üzərinə şəxsi axtarış aparılan zaman 12 qrama yaxın narkotik vasitə heroin, 5 qram psixotrop maddə metamfetamin və 1 ədəd elektron tərəzi aşkar edilib. Saxlanılan şəxs ifadəsində Hükməli və Qovu qəsəbələrində narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Qeyd edək ki, təyin edilmiş ekspertiza zamanı Ağamədi Niyazovdan aşkar edilən elektron tərəzinin üzərindən heroin izlərinin aşkar edilməsi və psixotrop maddələrin hazır bükümlər şəklində bölünərək qablaşdırılması onun bir daha narkotik vasitələrin satışı ilə məşğul olduğunu deməyə əsas verir. Faktla bağlı toplanılan materiallar araşdırılması üçün Abşeron rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Saxlanılan şəxsin ətrafında onun narkotik maddələri əldə etdiyi mənbənin aşkar olunması istiqamətində əməliyyat axtarış və istintaq tədbirləri davam etdirilir.